Prezident İlham Əliyev incəsənət və mədəniyyət nümayəndələri ilə görüş keçirib və başlıqlarından birində də İlham Əliyev bu sözləri istat gətirilir ki, məhkəmə hüquq sahəsində islahatlara çox ciddi ehtiyac var və müvafiq göstərişlər verilib də. Müvafiq göstərişlər verilib də. Əslində bu özü bir nonsensdir ki, icra hakimiyyəti prezident məhkəməyə göstərişlər verir ki, sən islahatlar keçirməlisən. Ona görə ki, məhkəmə sistemi ilk növbədə ilə prezidentdən icra hakimiyyətinə müstəqil və azad olmalıdır. Amma hər halda biz bilirik ki, Azərbaycanda bunun əksidir. Amma madam siz doğrudan da belə bir iradə görürsünüzmü ki, məhkəmə hüquq sistemində islahatlar keçirmək və mümkündürmü bu hazırki sistemdə? Bilirsiniz Sevinç xanım, mən ümumiyyətlə İlham Əliyevdə islahat iradəsi görmürəm. Heç bir sahədə, nə sosial təminat sahəsində, atdığı adamların hamısı yarımçıq, iqtisadi islahatlar sahəsində, iqtisadiyyatın şaxələndirilməsi ilə bağlı, güya yığcam hökumət modelinə keçməklə bağlı, korrupsiya ilə mübarizə ilə bağlı, yəni elan elədiyi istiqamətləri mən deyirəm. Və o cümlədən əhalinin sosial müdafiəsi ilə bağlı və sonuncu da bu məhkəmələrlə bağlı islahatı o həyata keçirə bilməz. Mən buna əminəm. Niyə görə o həyata keçirə bilməz? Bilirsiniz, bunlar kompleks məsələlərdir. Əgər demokratiya və seçki sistemi yoxdursa və bu hökumətə rəhbərlik edən şəxs xalqdan mandat almayıb və xalqdan mandat alacağına heç ümid eləmirsə, o belə şeylərə gedə bilməz. Ona görə də burada ancaq imitasiyadan söhbət gedə bilər. Bunu bir mənalı şəkildə bilmək lazımdır. Fərq eləməz. Sosial-iqtisadi sahədən məhkəməyə qədər. Əgər məhkəmədə islahat olsa, müstəqil məhkəmə yaransa, bəs İlham Əliyevin, Saleh Rüstəmlinin bütün qohum-əqrəbəsinin əmlakını müsadirə edin, göstərişini kim yerinə yetirəcək? Burada doğrudan da bir peşəkar və müstəqil məhkəmə olsa, məhkəmə o cür absurd qərarı verərmi? Və bunlar eyni gündə baş verir. Bəli, bəli. Əgər burada müstəqil və peşəkar məhkəmə olarsa, o eşidən andakı Qarabağ qazisi deyir ki, mən dedim ki, onurğanda ermənilərdən aldığım yara var, ora bircə dəyməyin. Məni Azərbaycan dövlətinin əməliyyatçıları yerə yıxıb, kürəyimdə həmin yaralandığım yerə vurdular, yerdən vurdular. Və məhkəmə burada prosesi dərhal saxlayıb, həmin işinlə bağlı ayrıca, deməli, cinayət işinin başlanması ilə bağlı qərar çıxarmırsa, deməli ki, buradan heç bir islahatdan söhbət gedə bilməz. İlham Əliyev islahat eləsə, gerçək müstəqil məhkəmə dərhal gərək o işgəncə verənlər haqqında cinayət işi başlasın. Oradaca. Ona gedərmi İlham Əliyev? Bəs o zaman İlham Əliyevin siyasi abonentlərini kim həbs eləyəcək? Gözəl Bayramlı sərhədli keçib kömrük postuna heç keçməyib. Onu 2 ildir həbsə saxlayırlar ki, o saxta yolundan onun çantasına qoyulmuş pulu bəyan eləməyib kömrükdə. Adam kömrük postunu keçməyib. Sən nə bilirsən bəyan eləyəcəkdi, yoxsa eləməyəcəkdi. Hələ biz o məsələni qoyduq qırağa ki, pul onun deyil. Amma tutaq ki, pul onundur. Axı, adam keçməyib kömrük postunu. Sən necə bununla əlaqədar ittiham hökmü çıxarda bilirsən axı? Necə Fuad Qəhrəmanlının Facebook statusuna görə 10 il azadlıqdan məhrum etmə qərarını çıxarda bilirsən? Necə Qiyasın, Bayramın bir heykəlin üstünə yazdığı şuara görə indi o şuardan qat-qat pisini Avropada yüzlərlə adam yazır. Nə oldu? Hansını tuta bilirsiniz? Yox, əgər onları tuta bilmirsinizsə, bir Qiyasın, Bayramın haqqında bu qəddarlığı eləməyin mənası nə idi? Ya bu siyasi qroblar məsələsi? Əgər müstəqil məhkəmə olsa burada, o müstəqil məhkəmə Əli Kərimlinin qayını 7 il həbsdə nətər saxlayar? Natiq Ədilovun qardaşını 5 il gürov kimi nətər saxlayar? Qənimət Zahidin qardaşını, qardaşı oğlunu illərlə siyasi gürovluqda necə saxlayar? Başqa siyasi məhbusların, Türkiyə Azərtürk'ün bacanağını bilirsiniz ittihamında buna, bunu ittiham eləyən müstəntiq bunun cinayət törətməsinin sübutu kimi nə qoyur ortalığa? Deyir ki, burada Azərsel'dən biz almışıq, bacanağın səndən danışıb. Deməli, bu günahkardır artıq. Amma bacanaq nədə ittiham olunur? Narkotikada. Sübut nədir ki, bu cinayətkardır? Türkiyə və Azərtürk ilə Avropadakı bloger olan qohumu ilə danışmağı. İndi bunu müstəqil məhkəmə bu qərarı verərmi? Soruşuram mən. Onu hər kəs öz üçün bilməlidir. Hə, hansısa kosmetik addımlar atıla bilərmi? Atıla bilər. Məsələn, nə ola bilər? Buna da mən prinsip etibarilə
kiçik bir uğur kimi baxaram. Əslində, hakimiyyətə bizim tələblərimizdən də biri budur. Heç olmasa siyasi məsələ olmayan işlərdə məhkəmələrdən bazarı yığışdırın. Bazar yığışsın. İndi məhkəmələri bazara çeviriblər. Əksər işlərin hamısının qiyməti var. Hamı bu işdən xəbərdardır. Heç olmasa bu bazarı yığışdırmaq olarmı? Bu bazarı qismən yığışdırmaq olar. Necə ki 2011-ci ildə bu Ərəb inqilablarından qorxuya düşəndə rüşvət pəhrizi saxladılar 1-2 aylıq. Məhkəmələr də bunu saxlaya bilər. İndi deyərlər ki, bilirsiniz, yüksək maaş alırsınız, hamınızın hər şeyiniz var. Hakimiyyətin getməməsi naminə mülki işlərdə, qeyri-siyasi işlərdə, ümumiyyətlə rüşvəti yığışdırırsınız. Yenə də prezident aparatından qarı olunlar, yenə də onların hökmlərini Fuad Ələsgərov müəyyənləşdirər, amma heç olmasa, mülki işlərdə, qeyri-siyasi işlərdə alveri yığışdıra bilərlər. Bu da olsa, buna da biz kiçik bir xalqın uğuru kimi baxacaq. Amma bunu da biz Azərbaycan hakimiyyətinin daxil istəyinin nəticəsi kimi qiymətləndirməyəcək. Çünki 15 il ərzində daxil istəy özünü göstərməli idi. Göstərməyibsə, indi xalqın bu mübarizə əzmi qarşısında müəyyən bir jestlər olunursa, imitasiya olunursa, bu hakimiyyətin islahatı yox, xalqın uğurudur. Və xalqın uğurları davam edəcək.